Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Azərbaycanda koronavirus infeksiyasına 7779 yeni yoluxma faktı qeydə alınıb. 6315 nəfər müalicə olunaraq sağalıb. Nazirlər Kabineti yanında operativ qərargahdan Big Az'a verilən məlumata görə analiz nümunələri müsbət çıxan 28 nəfər vəfat edib. İndiyədək ölkədə ümumilikdə 718145 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 660112 nəfər müalicə olunaraq sağalıb, 8948 nəfər vəfat edib. 49085 nəfər aktiv xəstə sayını təşkil edib. 44505 nəfər vaksinasiya olunub. Gün ərzində birinci mərhələ üzrə vaksinasiya olunanların sayı 3438 nəfər təşkil edib, ikinci mərhələ üzrə isə vaksinasiya olunanların sayı 2165-dir.